10 kvadrat yerdə haradasa sayısı bir 10-15 dənə yamaq var. Adının çəkilməsini istəməyən Sabirabad rayonu sakini kanalımıza video göndərərək bildirib ki, Sabirabad rayonu Kürqırağı kəndində yol çəkilməsi üçün ayrılan vəsaitlər mənimsənilir. Şikayətçinin göndərdiyi kadrlarda bu fakt öz əksini tapır. Daha ətraflı sujetimizdə. Hörmətli Ali Başkomandanımız Cənab İlham Əliyevin Sabirabad rayonu Kürqırağı kəndinə yoluna ayırdığı vəsaitlər hara gedir bilinmir. Bura belə deyək. Salam əleyküm. Əsaslı təmir olunmaq əvəzinə, yəni ki belə deyək, kvadratından yamaq vururlar yollara. Bax, yolumuz budur. 10 kvadrat yerdə hardasa sayısı bir 10-15 dənə yamaq var. Hələ bu yolun ən yaxşı hissəsidir. Bu da ki özümüz öz vəsaitimiz hesabına yolumuzu hamardaşdırıq. Yəni bu Sabirabad yol istismar idarəsinə aiddir bu texnika. Çox bərbad haldadır. Yolumuzun günü rüzgarı bu gündədir. Çox pis vəziyyətdədir. Yol idarəsi də yəqin ki kimlərdənsə pul alır, kimlərdənsə almır, bilmirəm, amma cəmaatın küçəsinə, bura yola vurulacaq qırı cəmaatın öz küçəsinə aparıb vururlar. Yolumuzun günü budur.